Ağdaşda bir neçə yaşayış binası var ki, dam örtükləri yararsız olduğu üçün sakinlər payız və qış aylarında daha çox çətinliklərlə üzbəüz qalırlar. Rayonun Ləkki qəsəbəsi Ceyhun Məmmədov 2 ünvanında yerləşən 3 ədəd 2 mərtəbəli yaşayış binasından ikisi ötən əsrin 50-ci, biri isə 1951-ci ildə tikilib. 70-ə yaxın yaşı olan bu binaları nəinki dam örtüyü, hətta binanın divarları da istismar müddətini başa vurub. Oğlum 60-cı illərdə dikilmiş binadır. Demir bina təzədir. Əski binadır, amma indi bunun böyük təmirə ehtiyacı var. Ortalar da beton deyil. Əskinin dikilən hamısı ağaçlardır. İkinci mərtəbədən yağan yağış dam örtüyü bərbat gündədir. Hamısı birinci mərtəbəyə axır. Orada körpü uşaqlar var. Qoyduğumuz şeylər kifliyir. Pollar çürüyür. Buna özümüz indi gücümüz çatan qədər uşaqlarımızın ağzından kəsib təmir eləyiriksə, bu nə qədər gedir? Dam örtüyünün yararsız halda olması əsasən də ikinci mərtəbədə yaşayan sakinlərin işini çətinləşdirir. Yağış suları evlərin tavanından içəriyə sızır. Sakinlərin sözlərinə görə yaşadıqları mənzilləri öz hesablarını təmir etsələr də yağış sızması səbəbindən evin təmiri yararsız hala düşür. Təmir eləyirik, təmir eləyəndən 2 ay sonra indi yağışlar başlayacaq, yenə həmən vəziyyət alır. Bax, bu gözünüzün qabağında. Yəni, xəstənamın pensiyasından düzü qoş eləmişəm, yaz düşdü, hüzür mərasimini mən evdə verəmədim. Yenə bax, uçdu, hər yan uça-uça gedir, poiz gedir, ev əsir şaqqa-şaq, binanın ucu altı çöküb. Öz heycabımıza evimizi təmir eləyirik. Təmir eləyirik, amma təmir etdiyimizə yana dəymir. Niyə görə dəymir? Ona görə ki, dam örtükləri bərbat vəziyyətdədir. Yağan yağış hamısı evlərin içində yağır. Təsəvvür eləyin ki, ikinci mərtəbədən birinci mərtəbəyə yağış yağır. Su, yağan yağış hamısı evin içindədir. Dağ ağaç da ortalardır, əski binadır. Ev nəmişdikdən təmiz bərbat günə düşürük. Mən heç danışmayım. Məsələ ilə bağlı Ağdaş rayon mənzil təsərrüfat istehsalat və istismar təmir müəssisəsinin müdiri Natiq Əhmədov şifahi olaraq bildirdi ki, qəsəbə sakinlərinin problemlərindən xəbərdardırlar. Bununla bağlı rayon icra hökuməti rəsmi olaraq aidiyyəti qurumlara müraciət edib. Vəsait ayrılan kimi həmin binalar təmir olunacaq, dam örtüyü də yeniləncək. Qeyd edək ki, son 4 ildə rayon ərazisində 12 ədəd 5 mərtəbəli, 2 ədəd 4 mərtəbəli, 15 ədəd 2 mərtəbəli yaşayış binası əsaslı təmir olunaraq dam örtüyü yenilənib. Rəşid Rəsul, Asman Səlimov, Səs TV, Ağdaş.